İş yerindəki münasibətlər, bilirsiniz, bizim bütün karyeramızı müəyyən edə bilər. Onlar ya bizi uğura aparan möhkəm bir layihə ola bilər, ya da hər şeyi alt-üst edən bir dağıdıcı top. Gəlin bu vacib məsələyə birlikdə daha dərindən nəzər salaq. Baxın, bu mənzərə yəqin ki, çoxlarınıza tanış gəlir, elə deyilmi? Bəzən işdəki münasibətlər məhz bu cür gərgin, qarışıq və xaotik olur. Sanki hər kəs fərqli bir istiqamətə dartır və ortada heç bir nəticə yoxdur. Əslində bu təkcə bizim hisslərimiz deyil, mütəxəssislər də bunu təsdiqləyir. Yaradıcı liderlik mərkəzindən John Alexander deyir ki, əsas problem çox vaxt bizim texniki bacarıqlarımızda yox, məhz insanlarla yola gedə bilməməyimizdədir. Bu, bütün karyeranı təhlükə altına ata bilər. Yaxşı, bəs bu xaotik mənzərəni necə aydınlaşdıra bilərik? Gəlin indi məsələnin konstruktiv tərəfinə keçək. Güclü peşəkar münasibətlərin, yəni uğurlu bir layihənin 6 əsas təməl daşı var. Və hər şeyin başlanğıcı əlbəttə ki, dürüstlükdür. Bu sadəcə doğru danışmaq deyil, həm də sözünün üstündə duran, etibarlı və səmimi biri olmaq deməkdir. Dürüstlük keyfiyyətli münasibətlər üçün ən güclü bünövrədir desək, yanılmarıq. Bəs dürüstlüyü gündəlik həyatda necə tətbiq edə bilərik? Baxın, bir neçə sadə qayda var. Məsələn, yerinə yetirə biləcəyiniz vədlər verin. Olduğunuz kimi davranın, maska taxmayın və ən əsası, səhv etdiyiniz zaman bunu boynuzallıqdan çəkinməyin. Bu, zəiflik yox, əksinə güc əlamətidir. İkinci çox vacib təməl daşımız isə dinləməkdir. Yəni, sadəcə sözləri eşitmək yox, həqiqətən qulaq asmaq. Qarşı tərəfin bütün mesajını, onun sözlərini, bədən dilini, hətta demədiklərini belə anlamağa çalışmaq. Bu, istənilən münasibətin açarıdır. Yaxşı dinləyici olmaq bir növ detektiv işinə bənzəyir. Siz təkcə deyilən sözlərə yox, həm də səs tonuna, jestlərə, göz təmasına diqqət yetirirsiniz. Qarşınızdakı insana mən səni həqiqətən dinləyirəm və anlamağa çalışıram mesajını verdiyiniz an, aranızdakı bağ inanılmaz dərəcədə güclənir. Üçüncü sütunumuzsa qayğı və dəstəkdir. Bu, münasibətlərin, belə desək, emosional tərəfidir. İnsanlar bir-birinə dəyər verdikdə, bir-birinin uğruna sevindikdə və çətin anında dəstək olduqda o iş mühiti tamamilə dəyişir. Bəs dəstəyi necə göstərmək olar? Bu, sadəcə nə kömək lazım olsa demək deyil. Bu, həqiqətən də səbirlə dinləmək, həmkarlarınıza qarşı diqqətli olmaq və ən əsası sözlərinizi əməllərinizlə sübut etmək deməkdir. Unutmayın, real dəstək həmişə hiss olunur. Və gəldik etimada. Etimad münasibətlərin valyutasıdır. O olmadan heç bir münasibət məhsuldar ola bilməz. Ən pisi də odur ki, etimadı qazanmaq üçün bəzən aylar, illər lazım olur. Amma onu itirmək üçün bircə an kifayət edir. Etimad yaratmağın təməlində isə bir neçə sadə, amma çox güclü prinsip dayanır. Etibarlı olun. Yəni, başladığınız işi mütləq bitirin. Davranışlarınızda ardıcıl olun. İnsanlar sizdən nə gözləyəcəyini bilsin. Və əlbəttə, səhvlərinizə görə məsuliyyəti öz üzlərinizə götürməkdən çəkinməyin. 5-ci təməl daşımız isə empatiyadır. Yəni, özünüzü başqasının yerinə qoya bilmək bacarığı. Vəziyyətə onların gözü ilə baxmağa çalışmaq. Bu bacarıq bizə münaqişələri daha asan həll etməyə, daha yaxşı komanda qurmağa və insanlarla sadəcə işləməyə yox, onlarla həqiqi bir bağ qurmağa kömək edir. Və nəhayət, bütün bu sütunları bir yerdə saxlayan ən əsas təməl daşı qarşılıqlı hörmətdir. İnsanların fikirlərinə, təcrübəsinə, hətta sizinlə razılaşmadıqları zaman belə onlara dəyər vermək. Hörmətin olmadığı yerdə nə etimad ola bilər, nə də səmimiyyət. O, bütün sağlam münasibətlərin başlanğıc nöqtəsidir. Yaxşı, biz uğurlu münasibətlərin layihəsini, yəni bu 6 təməl daşını öyrəndik. Amma indi gəlin medalın o biri üzünə baxaq. Bəs bu sütunlar zəifləyəndə ya da onlara tamamilə məhəl qoyulmayanda nə baş verir? İndi isə gəlin məsələnin dağıdıcı tərəfinə keçək. Münasibətləri məhv edən, bütün qurulanları yerlə yeksan edən o dağıdıcı top nədir? Gəlin uğursuzluğun qırmızı bayraqlarına, yəni əsas səbəblərinə diqqət yetirək. Baxın, bu təsvir hər şeyi çox gözəl ifadə edir. Verilən sözlər tutulmadıqda, insanlar bir-birini dinləmədikdə və ən pisi, etimad sarsıldıqda, ən məhsuldar əməkdaşlıq mühiti belə asanlıqla bir münaqişə meydanına çevrilə bilər. Bu cədvəl məncə hər şeyi çox aydın şəkildə ortaya qoyur. Sol tərəfdə münasibətləri quran, möhkəmləndirən addımlar var. Sağ tərəfdə isə sağ tərəfdəkilər əsl dağıdıcı toplardır. Dedikodu, yalan, saxta maraq, yerinə yetirilməyən vədlər, bunların hər biri etimadı darmadağın edən güclü zərbələrdir. Yaxşı, bəs artıq çətin bir münasibətin içindəsinizsə, nə etməli? Hər şey bitibmi? Əlbəttə yox. Narahat olmayın. Belə vəziyyətlərdən çıxmaq üçün də konkret bir yol xəritəmiz var.
Gəlin praktiki həll yollarına baxaq. Amma əvvəlcə gəlin çox vacib bir məqamı qəbul edək. Hər kəslə dost olmaq, hər kəsi sevmək məcburiyyətində deyilsiniz. Bu real deyil. Əsas məqsəd bu deyil. Əsas məqsəd hamı ilə məhsuldar və konstruktiv işləməyə bacarmaqdır. Və budur bizim 6 addımlıq planımız. Bəzən ən yaxşısı sizi qıcıqlandıran kiçik şeylərə fikir verməməkdir. Bəzənsə cəsarətinizi toplayıb açıq danışmaq lazımdır. Vəziyyətə uyğunlaşa bilərsiniz ya da neytral bir üçüncü şəxsdən kömək istəyə bilərsiniz. Hətta bu çətinliyə bir öyrənmə fürsəti kimi də baxa bilərsiniz. Və ən vacibi, bəlkə də güzgüyə baxıb özümüzdən soruşmalıyıq, bəs mənim hansı qıcıqlandırıcı vərdişim var? Beləliklə, biz həm uğurlu münasibətlərin layihəsini, həm də onları məhv edən dağıdıcı topu gördük. Seçim bizimdir. İndi isə bir anlıq düşünün, bugün müzakirə etdiyimiz o 6 təməl daşından hansını öz iş münasibətlərinizdə gücləndirmək üçün ilk addım atacaqsınız? Cavab sizin özünüzdədir.